İsveç Avropa İttifakı'nın gayri resmi nazirler toplantısına ev sahipliği edir. Ministerialda Avropa Komissiyası Gürcistan, Ukrayna ve Moldova'nın islahatlar baxımından elde ettiği terakki hakkında şifahi hesabat təqdim edəcək. Avropa Komissiyasının Gürcistan tarafından üzvlüyə namizet statusunun elde edilmesi için 12 tövsiyenin yerine getirilmesi barədə oktyabrda resmi hesabat verəcəyi bilinir. Dekabrda isə Avropa İttifakı'na üzv ölkələr Gürcistan'a namizet statusunun verilmesiyle bağlı karar kabul edəcək. Avropa Komissiyasının şifahi hesabatı ilə bağlı Tbilisi'de gözləntilər necədir? Hakim komandanın müsbət gözləntiləri var və Avropa Komissiyasından müsbət qiymətləndirmələr gözləyir. Müxalifətin gözləntiləri fərqlidir. Müxalifətdə qərarın Gürcistanın lehinə veriləcəyinə dair ümid olduğunu bildirirlər. Lakin onlar Gürcü arzusunun bu imkanları anti-qərb narrativi ilə məhdudlaşdırdığını qeyd edirlər. Müxalifətdə Avropa İttifaqının Gürcü xalqının iradəsini nəzərə alacağına və Avropa İttifaqının qapısının Gürcü Gürcistan'ın üzünə bağlanmayacağına ümid var olduqlarını bildirirlər. Parlamentin İnsan Hüquqlarının Müdafiəsi və Diaspor və Qafqaz Məsələləri Komitələrinin birgə iclasında Gürcistan vətəndaşlığı haqqında üzvi qanuna dəyişikliyi bugün müzakirə edəcəklər. Qanun layihəsinə əsasən Gürcistan vətəndaşı olmaq istəyən şəxslər rəsmi müraciət üçün müraciət etməzdən əvvəl müvafiq imtihanlardan keçməlidirlər. Maraqlanan şəxslər Gürcistanda işləmək və daşınmaz əmlaka sahib olmaqla bağlı müəyyən meyarlara cavab verməlidirlər. Vətəndaşlıq üçün müraciət edənlərdən həmçinin dövlət dilini, ölkənin tarixini və qanunlarını müəyyən səviyyədə bilməsi tələb olunur. Qanun layihəsinə edilən dəyişikliklə Gürcistan vətəndaşlığının verilməsi ilə bağlı mənfi qərar qəbul edildiyi halda müvafiq orqanlara təkrar müraciətin müddəti dəyişdirilir və 1 ildən 6 aya endirilir. Bundan əlavə vətəndaşlıq almaq məqsədi ilə Gürcistanda yaşamaq üçün təyin olunmuş 10 illik müddət şərti yarıya endirilir. Gürcü siyasətinə qayıdan Mikhail Saakashvili fəaliyyət planları ilə bağlı tərəfdarları ilə sual-cavab rejimində ünsiyyət qurmağı planlaşdırır. Bu bəyanat sabiq prezidentin sosial şəbəkədəki səhifəsində yerləşdirilib. Milli Hərəkatdan qeyd edildiyi kimi Mikhail Saakashvilinin siyasətə qayıdışı təqdirə layiq amildir və partiyanı daha da gücləndirəcək. Müxalifətin bir hissəsi isə Mikhail Saakashvilinin siyasətdən getmədiyini və onun yalnız yalan kampaniyasına son qoyduğunu iddia edir. Çiatura ilə paralel olaraq mədənçilərin aksiyası Tbilisi'de də davam edir. Tətil elan etmiş mədənçilər Rustaveli prospektində parlament binasının qarşısında qalırlar. Tələblər dəyişməzdir, iş şəraitinin yaxşılaşdırılması və maaşın 20% artırılması. Aksiya iştirakçılarının bir hissəsi azlıq aksiyasına davam edir. Tətil elan etmiş mədənçilərin bir hissəsi etirazın ifrat formasına başvurub, ağızlarını və gözlərini tikiblər. Aksiya iştirakçıları tələbləri yerinə yetirilməyənə qədər aksiyanı dayandırmaq yaşayacaklarını bildirirler. Ötən gecə boyunca Kiyev və digər bölgələrdə raket təhlükəsi səbəbilə hava həyəcanı siqnalı elan edilib. Xarkov və Xerson bombalanıb, lakin itkilər barədə məlumat yayılmayıb. Ukraynanın baş qərargahı Rusiya qüvvələrinin əsas səylərinin liman, Baxmut, Avdivka və Marinka istiqamətlərində cəmləşdiyinə və şiddətli döyüşlərin davam etdiyinə dair məlumat yayır. Ötən sutka ərzində qeyd olunan istiqamətlərdə Ruslarla Ukraynalılar arasında 40-dan çox toqquşma baş verib. Rusiya prezidenti 10 və ya daha çox nüvə başlığı daşıya bilən Rusiyanın yeni nəsil sarmat ballistik raketlərinin tezliklə döyüş əməliyyatları üçün yerləşdiriləcəyini bildirib. Vladimir Putin Rusiya nüvə silahlarının qurudan, dənizdən və havadan buraxıla bilən üçlüyünün əhəmiyyətindən danışıb. O, Rusiya qoşunlarının yarısının artıq ən müasir silahlarla, eləcə də müasir raket sistemləri ilə təchiz olunduğunu, ilk sarmat ballistik raketlərinin isə yaxın vaxtlarda yerləşdiriləcəyini bildirib.